Yuxarı Qarabağ ərazisindən Həkəri körpüsündəki Laçın sərhəd keçid məntəqəsindən keçməklə Ermənistana gələn Rusiya sülh məramlıları ötən gün yenidən geri Qarabağa qayıdıblar. Moderator az məlumat verir ki, bu barədə Azadlıq Radiosunun erməni və Azərbaycan büroları məlumat yayıb. Xəbərdə iddia edilir ki, bu fakt Zəngəzur Azadtütün müxbirinin kamerası tərəfindən lentə alınıb. Aprelin 22-sində isə Azadtütyanın Zəngəzur müxbiri Ermənistan hərbi polisinin müşahidəti ilə Laçın ərazisindən keçərək görsə doğru irəliləyən Rusiya sülh məramlılarının maşın karvanını lentə alıb. Bunun ardınca Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Press agentliyinə bu hadisəni şərh etmişdi. O bildirmişdi ki, sülh məramlılar bölgədən çıxışlarını hazırlıq üçün müvəqqəti olaraq Qorus və Sisyan rayonlarında yerləşdirilib. Azadtütün yazır ki, Ermənistan Milli Assambleyası Xarici Əlaqələr Komitəsinin başçısı Sarkis Xandanyan sülh məramlıların daimi olaraq Ermənistanda qalacaqlarına dair şayələri təkzib edib və belə bir razılaşmanın olmadığını qeyd edib. Sülh məramlıların bir neçə qrupu gəlib və onlar daimi dislokasiya yerlərindəki işin tamamlanmasının təşkili ilə məşğuldurlar. Azadtütün izah edir ki, sülh məramlıların Qorus və Sisyanda müvəqqəti dislokasiya yerləri olub. Xəbərdə izah olunur ki, bu keçmiş Laçın dəhlizində iki tərəfli hərəkətin təşkili üçün olunmuşdur. Ermənistan Təhlükəsizlik Şurasının katibi deyib ki, Qarabağdan çıxan sülh məramlı qoşunlar Ermənistanda da qala bilməzlər. Azadtütün yazır ki, Rusiya sülh məramlılarının Qarabağdan Ermənistana gəlib qayıtmalarının səbəbi aydın olsa da, Tavuş və Sünikdəki Rusiya hərbi bazalarının gələcək taleyi naməlum qalır. Azadtütün yazır ki, bu bazalar 2020-ci il müharibəsindən sonra yerləşdirilib. Keçən şənbə günü Ermənistanın baş naziri Nikol Paşinyan Lori mərzində keçirdiyi brifingdə demişdi ki, Azərbaycanla sərhədin delimitasiya və demarkasiyasından sonra Tavuşdakı Rusiya hərbçilərinə ehtiyac qalmır. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov bu bəyanata münasibət bildirərkən qeyd etmişdi ki, Yerevan Ermənistanda yerləşdirilmiş 102-ci Rusiya hərbi bazasının ölkədən çıxaracağına dair heç bir bildiriş verməyib. Halbuki Paşinyan Gümrüdəki 102 saylı bazadan yox, Tavuşdakı Rusiya əsgərlərindən danışmışdı. Azadtütün bu məsələyə də aydınlıq gətirib. Xəbər verilir ki, Tavuşdakı Rusiya hərbi bazaları 102 nömrəli bazanın əsasında yaradılıb və bazanın əsgərləri Tavuşda 17 iyun 2022-ci il tarixli hökumət qərarı ilə yerləşdirib. Buna görə Rusiya hərbi bazasının Ermənistandakı dislokasiya yerləri adlı Ermənistan-Rusiya protokoluna müvafiq dəyişikliklər edilibmiş. Ermənistan politoloqlarından Arek Kotsinyan Azadtütyuna bildirib ki, Rusiya bazalarına nəinki Tavuşda, heç Zəngəzurda ehtiyac qalmayıb. Düşünürəm ki, onlar Ermənistanda risklər də nəzərə alınmaqla siyasi konyunkturla çoxdan bəridir artıq bir şeyə çevrilib. Bu risklər barədə çox danışılıb, ancaq düşünmürəm ki, onlar hər hansı əlavə faydalılıq əmsalı və ya nəticəsi nümayiş etdiriblər. Müəyyən bir mərhələ onların oradan çıxarılması məsələsi qalxmalıydı. Azadtütün yazır ki, baş nazir Paşinyanın Tavuşdakı Rusiya hərbçilərinə dair şənbə günü verdiyi bəyanata hələ ki rəsmi şərh verilməyib. İki ölkə arasındakı sazişə əsasən Rusiyanın Gümrüdəki bazası orada 2044-cü ilədək qalmalıdır.